Bu dəfə iki şahid dindirildi. Bir sənaye sosial işçisi Sənubər Heydərova dindirildi. Şahid öz qismin, öz ifadəsində bildirdi ki, o sənayla məşğul olub, sənayenin həmin dövrdə depresiv hallarını görüb, yaşadıqlarını görüb, psixologa yönləndirib, sənayenin o zaman yaşadıqları acıları görüb və xüsusən də ekspertizanın rəyinin ekspertiza keçirilərkən onun əziyyət çəkmələrini və eyni zamanda adamın, cinayətkarın həbs olunmamasına görə sənayenin ayrıca əlavə olaraq psixoloji, gərginlik və əzab çəkmələrini dilə gətirdi. İki şahid dindirildi, sosial işçi və uşağın dayısı. Sosial işçinin ümumiyyətlə məhkəmədə çox təəssüf ki, sosial işçi nədir bu barədə qarşı tərəf və məhkəmə məlumatsız idi. Halbuki bu bizim universitetdə tədris olunan bir fakültədir, dərsdir və insanlar sosial işçilərə müraciət edirlər ki, hansısa problemləri olanda onları düzgün yönətsin. Yəni prosesimizin uzun vaxtı, elə bir çox vaxtı məhz sosial işçinin nə olmasına həsr olundu. Və növbəti şahidimiz də dayı çıxış elədi. Çox təəssüf olsun ki, dayı belə bir ifadə işlətdi ki, o araşdırma edib sosial şəbəkələrdə və görüb ki, Zümrüd xanım və qızları hansı fəaliyyətlə məşğuldular. Söhbət də gələndə ki, hansı fəaliyyət? Deyir ki, qadın haqları ilə məşğul olurlar və bunu o məhkəməyə çox belə, necə deyim, mənfi bir iş görülmüş kimi təqdim etdi. Və hakim ona bildirdi ki, əslində sizin dediklərinizdən belə çıxır ki, siz sən Zümrüd bacınızın ailəsinə, onun qızlarına qarşı qərəzlisiniz. O dedi ki, yox, mən qərəzli deyiləm və mən inanmıram. Bu ifadəsində bəlli oldu ki, o ki, mən araşdırdım, gördüm onun qızları qadın haqlarıyla məşğuldular filan. Mən başa düşdüm ki, indiki situasiyada Kamil mənə qarşı tamamilə qərəzlidir. Çünki onun ifadəsi başdan başa mənə və mənim qızlarıma qarşı şər böhtan idi.